Hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Mənə soyucu tipli, amma dərin dondurucu olsun. Bax, belə bir məhsul axtarışında olan müştərilər videonu sona qədər izləmədə qalsın. Brusa markasına məxsus olan Rusiya istehsalı gördüyünüz bu gözəllik hal-hazırda endirimdədir. Deməli, dondurucunun ölçüləri hündürlük 1,45, eni 50, dərinlik 55 sm, defrost soyutma sistemi ilə 200 litraj tutuma malikdir. Bir il firma tərəfindən garantiya verilir. Çatdırılmada pulsuzdur. Dondurucunun baxın iç hissəsini göstərirəm ki, heç bir müştəriyə, yəni heç nə qaranlıq qalmasın. Hamı rahat şəkildə videodan məlumatı doğru düzgün şəkildə alıb alışın eləyə bilsin. Əlavə olaraq da rayonlarda, bölgələrdə qalan izləyicilər bütün rayonlara, bütün bölgələrə çatdırılma var. Çox xahiş edirəm, qiymət öyrənmək üçün videonu bəyənib şərh bölməsi üstəgəl işarəsi qoyun. Anında bildiriş gələcək bizə və anında da qiyməti qeyd eləyəcəyik. Təşəkkürlər.